Hörmətli media nümayəndələri, sizin hamınızı ənənəvi brifinqdə salamlayıram. Bugün də operativ qərargahın sizin qarşınızda keçirəcək brifinqdə son məlumatlar və son atılmış addımlar haqqında məlumatlar veriləcək və eyni zamanda da növbəti atılacaq addımlar haqqında da müəyyən məlumatlarla bölüşəcək. İlk öncə mən istərdim keçən həftə haqqında bir iki kəlmə deyək. Bildiyiniz kimi avqust ayının 5-dən artıq yumşalmalara başlandı. Karantin rejimində ən əsas məhdudiyyətlərdən biri olan SMS icazə rejimi və icazə qov rejimi ləğv edildi və bununla da vətəndaşlarımızın azad deməli çıxmağa imkan yarandı. Eyni zamanda çimərliklərin də açıqlanması üçün şərait yaradıldı və artıq bir neçə gündür ki, bizim vətəndaşlarımız bu çimərliklərdən istifadə edir. Növbəti həftədə atılacaq addımlar haqqında dünən Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən məlumat açıqlandı. Bildiyiniz kimi, deməli, gələn həftənin birinci günündən etibarən bütün qeyri-ərzaq, deməli, mağazaların, dükanların açılmasına icazə verildi və bütün məişət xidmətləri göstərən, deməli, biznesləri, sahibkarları da məhdudiyyətlər ləğv edildi. Bu addımlar gördüyünüz kimi çox təcrübəcən həyata keçirilir. Və bu addımların da aparılması, mən çox üzr istəyirəm, orada səs eləyirlər, mən danışa bilmirəm. Zəhmət olmasa imkan verin, çox sağ olun. Və bu nəticə etibarilə də, deməli, bildiyiniz kimi Azərbaycanda bu tədricən aparılan yumşalmalar bir çox digər ölkələrin də təcrübəsinə uyğundur. Çünki bu açılmaların nəticəsində virusla yoluxma riski artır və bu risk artdıqca da təbii ki, bütün ölkələrdə bu narahatçılıq doğurur və nəticə etibarilə yenidən sərtləşdirilmiş rejimə keçməyə məcbur edir. Bütün bunları nəzərə alaraq Azərbaycanda da belə tədrici yanaşma tətbiq olunacaqdır və addım-addım bu yumşalmalara gedəcəyik. Sual ola bilər ki, bu yumşalmalara getdikdə yoluxmanın sürətlənməsi, yoluxmanın artması mümkündürmü? Və bunun cavabı təəssüf ki, bəli, mümkündür və nəinki mümkündür, çox böyük ehtimal var ki, bu baş verəcək. Deməli, bizim ən vacib qarşımızda duran məsələ bu virusun yoluxmanın sürətinin aşağı salınmasıdır. Sual necə? Bu virusun yoluxma sürətinin aşağı salınmasının qarşısını almaq, aşağı salınması üçün hansı addımlar atılmalıdır? Və burada üç əsas istiqamət var. Birinci istiqamət karantin rejiminin, bu günləri tətbiq olunan karantin rejiminin çox sadə qaydalarına riayət etmək. Yəni, maska taxmaq, məsafə saxlamaq, əlləri yumaq və bütün digər, deməli, xüsusi tələblərə riayət etmək. Növbədə durmaqdır və digər mağazalarda qoyulmuş metodiki göstərişlə uyğun tələblərdir. Bütün bunlara riayət etməkdir. Bu, ən vacib və ən önəmli birinci məsələdir və bu da təbii ki, hər birimizdən asılıdır. Hər birimiz o qaydalara riayət etsək, virusun yoluxma sürətini aşağı salacaq. İkinci, ən vacib istiqamət həmin o qoyulmuş tələblərə, o qaydalara nəzarətin həyata keçirilməsidir və bunun da əsas yükü düşür təbii ki, hökumətin, dövlətin üstünə və biz də bu istiqamətdə çox ciddi addımlar atılacaqdır. Mən bu günləri baş nazir tərəfindən də böyük bir iclas keçiriləcək və o iclasda demək olar ki, Azərbaycanın bütün icra qurumlarının bu istiqamətdə çox ciddi nəzarət etməsi üçün bütün səylərini, bütün imkanlarını istifadə etməsi barəsində tapşırıqlar veriləcəkdir. Bu ikinci istiqamət və nəhayət üçüncü istiqamət də yoluxanların erkən müəyyən edilməsi və erkən təcrid olunmasıdır. Yəni, burada da çox böyük həcmdə işlər görüldü. Bizim bu karantin dövrü ərəfəsində də bütün protokollar yeniləndi, bütün deməli
nəzarət funksiyalarının bölüşdürülməsi həyata keçirildi və bu istiqamətdə də deməli hər bir yoluxanın vaxtında müəyyən edilməsi və onun təcrid edilməsi yoluxma virus yoluxmasının sürətinin azaldılmasını üçün üçüncü istiqamətdir. Yəni bu üç istiqamətdən əgər siz soruşsanız ən önəmlisi hansıdır? Vətəndaşların mı riayət etməsi qaydalara, dövlət tərəfindən ciddi nəzarət qurulmasına mı və yaxud erkən müəyyən olunma və erkən təcrid istiqamətində görülən işlərə, mən sizə tam əminliklə deyirəm ki, ən önəmlisi, ən vacibi və ən çox sürətə təsir edən amil birincidir. Yəni hər birimiz bu qaydalara riayət etsək, virusun yoluxma sürəti azalacaqdır. Nəyə görə bu önəmlidir? Ona görə ki, əgər virusun sürətini aşağı salsaq, deməli bizim açılmalarımız, bu yumuşaldılmış karantin rejimi mümkün qədər uzun olacaqdır. Əgər bu olmasa, əgər biz buna riayət etməsək, yenidən alovlanma başlasa, yenidən virus yoluxanların sayı artmağa başlasa, təbii ki, biz məcbur olaraq yenidən bağlanmalara getməli olacaq. Bu yumuşalamaları bir çox bizim cəmiyyətdə insanlar qələbə kimi qəbul etmək istəyir və yaxud virusun yox olması kimi təbliğ etmək istəyir və burada da belə deyək, çox əsassız bir iddialar edilir ki, bütün dünyada karantin rejimi ümumiyyətlə yoxdur, heç kəs heç yerdə maska da taxmır, məsafə də saxlamır, amma niyəsə Azərbaycanda. Bunların hamısı çox yanlışdır. Və mən belə insanlara ilk öncə, yəni sadə bir internetdə axtarış edib bir digər ölkələrdə olan vəziyyətlə tanış olmağa çağırıram və onlar görəcəklər ki, bütün dünyada elə bir ölkə yoxdur ki, orada bu virusla mübarizə davam etməsin. Heç yerdə virusa qalib gəlinməyibdir və Azərbaycan da daxil olmaqla. Yəni, bu virus heç yerə itməyib, bu virus bizim aramızdadır və yoluxmasını davam edir. Sadəcə nəyə biz hamımız birlikdə əldə edə bilmişik? Biz karantin rejiminin nəticəsində sayıları kəskin aşağı salmağa nail olmuşuq və böyük əziyyətlə bunu etmişik. Hər birimiz dünənləri Cənab Prezident Sırağa gün keçirdiyi müşavirədə bunu dedi. Dedi, hamımız yorulmuşuq karantindən. Hamımız istərdik ki, bu karantin olmasın, bu böyük bir əziyyətdir, böyük bir çətinlikdir hamımız üçün, yəni hər bir vətəndaş üçün, hökumət üçün, sahibkarlar üçün, hamımız bundan əziyyət çəkirik, amma bu məcburiyyətdir. Və bu günləri də bu əziyyətlə əldə etdiyimiz nailiyyəti gəlin çalışaq, birlikdə qoruyaq, saxlayaq və bunu itirməyək. Bunun üçün də dediyim kimi çox sadə qaydalara riayət eləmək, məsafə saxlamaq, maska taxmaq lazımdır. İlkin olaraq demək istədiklərim budur.